Saxta içkiləri necə tanıyaq? Yəqin ki, çoxumuz spirtli içkidən zəhərlənən şəxslər haqqında son xəbərlərdən məlumatlıyıq. 3 nəfər dünyasını dəyişib, bir nəfərin isə gözləri tutulub. İlkin ehtimal olaraq onların zəhərlənməsinə səbəb saxta spirtli içki göstərilir. Medsin Ağız xəbər verir ki, bu, saxta spirtli içkidən ölüm hadisəsinin qeydə alındığı ilk hal deyil. Spirtli içkilərə aludəlik dünyada vaxtından əvvəl ölüm və əlilliyin mühüm risk faktorlarından biridir. Məsuliyyətsiz və təhlükəli səviyyədə spirtli içkilərdən istifadə hər il milyonlarla insanın ölümünə səbəb olur. Məsələn, 2004-cü ildə spirtli içkilər 2,3 milyon insanın ölümünə səbəb olub. Bu isə dünyada bütün ölüm hallarının 3,8%-nə bərabərdir. Bir çoxları üçün alkoqollu içkilərin keyfiyyətinin necə yoxlanılması təbii ki, maraqlıdır. İçki alarkən, alıcı mağazada birinci növbədə onu möhkəm çalxalamalıdır. Bu zaman, əgər butulkanın içində iri qabarcıqlar əmələ gələrsə, bu, malın keyfiyyətini itirməsinin göstəricisidir. Əksinə, xırda qabarcıqlar görünürsə, onda içki keyfiyyətlidir. Spirtli içki alarkən istehlakçılar birinci növbədə şüşə qabı nəzərdən keçirməli, onun saxlanma və hazırlanma müddətinin dəyişdirilməməsinə diqqət yetirməlidir. Eyni zamanda şüşə butulkanın qapağının çıxıntısız olmasına, etiketində yuxarıda qeyd edilən məlumatların olmasına diqqət yetirilməlidir. Alkoqollu içkilər quru, havası yaxşı dəyişdirilə bilən anbarlarda 10-20 dərəcə Selsi temperaturda vertikal vəziyyətdə saxlanılmalıdır. Spirtli içkilər hazırlanarkən onların tərkibinə etanol adlı kimyəvi maddə qatılır. Etanol və ya alkoqol rəngsiz, kəskin iyə malik maye olub, el arasında alkoqol kimi tanınır. Alkoqol kəfləndirici maddədir. Saxta spirtli içkilər hazırlanarkən isə onların tərkibinə daha ucuz başa gələn texniki spirt qatılır. Bu da zəhərlənməyə və ağır xəstəliklərin yaranmasına gətirib çıxarır. Qeyd etmək lazımdır ki, spirtli içkilərin təhlükəli səviyyədə istifadəsi nəticəsində baş verən xəstəliklər digər bütün xəstəliklərin 4,5%-ni təşkil edir. Alkoqol xərçəng, qaraciyər, ürək-damar və s. kimi ciddi xəstəliklərin yaranmasına gətirib çıxarır. Bundan əlavə, ürəyin işemik xəstəliyi və beyin-damar xəstəliyinin inkişafı da nəzərə çarpan xəstəliklərdəndir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, spirtli içkilərdən istifadənin ağız boşluğu, udlaq, qırtlaq, qida borusu, qaraciyər, yoğun bağırsaq, düz bağırsaq və süd vəzi xərçənginə bağlılığına dair kifayət qədər sübutlar var. Belə ki, qəbul edilən spirtli içkilərin həcmi artdıqca xərçəng riski də artmış olur. Bir sıra xərçəng növlərinin yaranması spirtli içkilərin istifadəsi zamanı əmələ gələn asetaldehid adlı metabolitlə bağlıdır. Ürək artemiyalarının bəzi növlərinin 30-60%-i məhz spirtli içkilərin qəbulu ilə bağlı olduğu məlumdur. Tədqiqatlar göstərir ki, hər gün spirtli içkilərin qəbulu ürək artemiyalarının yaranmasına səbəb olur. Bu isə ürək xəstəliklərinin inkişafı riskini artırmış olur. Alkoqolun qəbulu müxtəlif qaraciyər xəstəliklərinin inkişafı ilə bağlıdır. Bunların sırasında qaraciyərin piylənməsi, alkoqollu hepatit və sirroz ən geniş yayılanlardır. Alkoqolun qəbulu ilə şəkərli diabetin inkişafı arasında əlaqə daha mürəkkəbdir. Bəzi tədqiqatlar az miqdarda alkoqoldan istifadənin qadınlar arasında şəkərli diabet riskinin azalmasını göstərir. Lakin bu sahədə daha dərin tədqiqatların aparılması tələb olunur.